öyünürdü. Öyünür öz xalqının adıyla. Öyünürdü bu xalqın böyük istedadıyla. Onun üçün dünyada ən böyük şərəf idi Azərbaycanlı olmaq. Həmişə mərd, mübariz, həmişə canlı olmaq. Hər dəfə ucalırdı göyün 7 qatına, xalqın adını çəkib Azərbaycan deyəndə, Azərbaycan eşqinə, vətənə can deyəndə. Bilirdi, bu torpağın nələr keçib başından, sular göl-göl olubdu gözlərinin yaşından. Oğulları, qızları güllələrə yem olub. Sərvəti çox olsa da son qazancı qəm olub. Hansı dağı əl açsan, altından qızıl çıxıb. Mənim qızıl baxtımı qara pula döndərən nə qədər yağı çıxıb, nə qədər rəzzil çıxıb. Ən güclü tufanlara dağ kimi qəribsinə, yenə dözüb, dayanıb, ən acı tarixlərin ən ağır zərbəsinə. Çox olsa da yer üstə öldürənlər, ölənlər, çox olsa da bu yurdu böldürənlər, bölənlər, öldürə bilməyiblər milləti millət kimi. Qalıb adı, ünvanı, qalıb yeri, nişanı, tarixlərə həkk olan böyük həqiqət kimi. Ona görə deyirdi, qürurla, iftixarla, ən böyük bir vüqarla, nağıllı, əfsanəli, şeirli, dastanlıyam. Həmişə fəxr etmişəm, mən Azərbaycanlıyam. Başım ucadan uca, köküm dərindən dərin, mayasını məndə gəz qədim əsatirlərin. Qobustan qayasıyam, yağların önündə əyilməyib qamətim, bükülməyib dizlərim. Bu qocaman dünyada mənim cavanlığım var. Qorqud qocalığımsa, Babək cavanlığım. Xətai qılıncıdır əsl qəhrəmanlığım. Mən vətəndən nə desəm, var səsimlə deyirəm. Odlar yurdu deyilən əbədi nişanım var. O doğulu olmasaydım, saçımdan dırnağıma atəşlə dolmasaydım, çoxdan söndürmüşdülər işığımı, nurumu, çoxdan sındırmışdılar sınmayan qürurumu. Tufanların əlində diddərdilər tükümü, baltalara güc verib kəssərdilər kökümü. Bac vermədim düşmənə, bacala bilmədilər ruhumla, nəfəsimlə qoca şərqin ən dolu, ən zəngin aləmiyəm. Yenə də ayaqdayam. Millətəm, millət kimi, dövlətəm, dövlət kimi, keçmiş uludan ulu, tarix qədimdən qədim, xalqımı, millətimi mən bütün tarix boyu uca görmək istədim. Haqqım var bu istəyə. Ən böyük ümidlərim bağlıdır gələcəyə. Bəyli bəyzadəliyəm, xaqanlıyam, xanlıyam, həmişə fəxr etmişəm, mən Azərbaycanlıyam. Xalqımızın adında can sözü var, can sözü. Canımızdan ayrılıb can Azərbaycan sözü. Neçə min il yol gəlib muğamıyla, sazıyla, bülbülləri mat qoyub sehirkar avazıyla. Kim danışa bilirsə Azərbaycan dilində, demək danışa bilər bütün dünya dilində. Bu dil sevgi dilidir, anamızın dilidir, atamızın dilidir, saçağı tel-tel olmuş bayraq dilidir bu dil, mərdlik, qətiyyət dili, kəsər dilidir bu dil. Mən bu dildən almışam ruhumun mayasını. Mən bu dilə bağlanıb arzulara çatmışam, çiçəyini, gülünü ürəyimdə əkmişəm. Azərbaycan eşqinə neçə sınaqdan mən üzü ağ çıxmışam. Güvənmişəm adına, qəlbinə, qeyrətinə. Mən ona güvənəndə ölümlərin içindən həmişə sağ çıxmışam. Xalqım varsa, mən varam. O məni darda qoymaz, mən onu tək qoymaram. Necə ki bu dünya var,
mən onun ruhundayam. Dünən olduğu kimi, bugün olduğu kimi, sabah da, biri gündə, hər zaman mən onunla döyüş meydanındayam. Bu xalqın məhəbbəti məni ərlər içində ər oğlu ər elədi. Bir evin heydəri idim bu dünyaya gələndə. O xalq məni qaldırıb bütün zamanlar üçün əsl heydər elədi. Azərbaycanım kimi diriyəm, əbədiyəm, möhtəşəməm, canlıyam, həmişə fəxr etmişəm mən Azərbaycanlıyam.